Zəfərimiz təsdiqlənəndən sonra Azərbaycan qalib ölkə kimi regionda reallıqlar yaratmaqla, azad olunan ərazilərdə bərpa quruculuq işlərinə başlamaqla həm də yeni idarəçilik modelinin əsasını qoydu. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları yaradıldı. Sözü gedən ərazilərdə, o cümlədən elə bu yaxınlarda Naxçıvan Muxtar Respublikasında Prezidentin xüsusi nümayəndəliyi fəaliyyətə başladı. 2 illik təcrübə göstərdi ki, Prezidentin xüsusi nümayəndəlik institutu özünü doğruldur. Xüsusi nümayəndəlik təsisatının simasında azad edilən ərazilər müasir texnologiyalar əsasında yenidən inşa olunur. Yeni idarə etmə sistemi sınaqdan keçirilir. Biz şəhərlərimizi və kəndlərimizi smart texnologiya platformasına əsaslanaraq tikir və yenidən qururuq. Çox tələsirəm mən. Tələsirəm, amma aynı zamanda özümə deyirəm ki, tələsmək olmaz. Hər şey qayda qanunla olmalıdır, tender olmalıdır. Bütün şəhər salma qaydaları təmin edilməlidir. Ona görə bir qədər bu baş planların təsdiqlənməsi, onun sonra inşaat işlərinin başlanması bir qədər çox çəkir. Əlbəttə ki, məni belə də narahat edir, amma digər tərəfdən biz sıfırdan başlayırıq. Elə bir məkan qurmalıyıq ki, 30 il həsrət içində yaşayanlar üçün bir təsəlli olsun, onlar buna layiqdir. Digər tərəfdən, dünyaya da göstərək, bax, torpağın sahibləri qayıdıb, bax, viran qoyulmuş torpaqlar görün, Gülüstana çevrilib. Eyni zamanda, onu da mən bir dəfə demişəm, bir də demək istəyirəm, orada Qarabağ və Zəngəzurda tətbiq edilən yanaşma ondan sonra bütün ölkə üzrə də tətbiq ediləcək. O cümlədən idarə etmə mexanizmi. İndi biz yeni idarə etmə modeli üzərində işləyirik. Əlbəttə, kadr potensialı çox önəmlidir, amma eyni zamanda yeni strukturlar, daha çevik, daha operativ, bürokratiyaya xoşa gəlməz hallara quruşanmamış strukturlar yaradılıb, azad edilmiş torpaqlara. Yəni, bu təcrübəni biz sonra tədricən ölkəmizin digər hissələrinə keçirdəcək. Zəngilanın Ağalı kəndi yeni yaradılan modelin bir nümunəsidir. Ora gedən hər kəs Qarabağın yenidən qurulması modelinin necə olacağını görə bilər. Bu, təkcə 30 il ərzində erməni işğalından əziyyət çəkən keçmiş məcburi köçkünlərin öz yurd yuvasına qayıdışı deyil, həm də Qarabağ və Şərqi Zəngəzurun yenidən qurulmasıdır. Məsələyə münasibət bildirən millət vəkili Vüqar İskəndərov qeyd etdi ki, Prezident biz yeni idarə etmə modeli üzərində işləyirik deyəndə kadr potensialını, şəffaflıq, quruculuq və operativliyi nəzərdə tutur. Ölkə prezidenti tərəfindən geniş spektrli islahatlar paketi elan olunub və bu ölkə əhəmiyyətli bütün məsələləri əhatə edir. Korrupsiyadan uzaq, artıq keçmişi təmiz insanların vəzifələrinə cəlb olunması və onların çox çevik bir sistem altında çalışması qeyd olunur. Gələcək zamanlarda artıq ölkə prezidenti anonsunu da verdiyi kimi digər bölgələrdə də, iqtisadi rayonlarda da prezidentin xüsusi nümayəndəsi institutunun bu və digər formada təsis edilməsi nəzərdə tutulur. Bu da ümumiyyətlə ölkəmizdə islahatlar paketinin tərkib hissəsi kimi qeyd edilməlidir. Bu institut öz böyük effektini verəcək və yenə də digər modellərdə kimi Azərbaycanın bu modeli də hətta digər beynəlxalq institutlar və dövlətə tərəfindən də öyrəniləcək. Azərbaycanın özəlliyi həm də ondadır ki, yeni idarə etmə modeli çərçivəsində həyata keçirilən layihələr heç kimin yardımı ilə deyil, məhz öz vəsaitimiz hesabına reallaşır.